Noyabr 25-də Prezident İlham Əliyev Bakı Oxford Məktəbinin yeni binasının açılışında iştirak edib. Məktəbin təsisçisi Mehriban Məmmədova görülən işlərlə bağlı dövlətimizin başçısına məlumat verdi. Bildirdi ki, təhsil ocağının binası ən müasir tələblər səviyyəsində inşa olunub. 6 mərtəbəli binanın ümumi sahəsi 30 min kvadrat metrdir. Bakı Oxford Məktəbinin həyətində təhsilimizin inkişafında böyük xidmətləri olan ümumi lider Heydər Əliyevin abidəsi ucaldılıb. Dövlətimizin başçısı Bakı Oxford Məktəbi ilə tanış oldu. Məktəbin birinci mərtəbəsində Heydər Əliyev muzeyi yaradılıb. Muzeydəki fotostendlər, əyani vəsaitlər, Ender Heydər Əliyevin siyasi, dövlətçilik fəaliyyətinin öyrənilməsi və gələcək nəsillərə çatdırılmasında mühüm rol oynayır. Bildirildi ki, məktəbdə təhsil 4 mərhələ üzrə keçirilir. Məktəbə hazırlıq mərhələsi 4-5 yaşında uşaqlar üçün nəzərdə tutulub. Bu mərhələdə uşaqlar Azərbaycan əlifbasını öyrənir, ingilis dili və hesab fənlərindən ilk biliklərə yiyələnirlər. Şagirdlər incəsənətə də xüsusi maraq göstərirlər. Bu baxımdan məktəbdə bir neçə art studiya fəaliyyət göstərir. Burada müxtəlif yaş qrupundan olan şagirdlər yaradıcılıq potensialını həyata keçirə bilirlər. Təhsil ocağında tez-tez incəsənət sərgiləri keçirilir və şagirdlərin əl işləri nümayiş olunur. Növbəti ibtidai siniflər mərhələsi isə 6-10 yaşında uşaqlar üçün nəzərdə tutulub və tədris Cambridge beynəlxalq proqramı üzrə keçirilir. Bu mərhələni bitirdikdə şagirdlər Cambridge Checkpoint Primary imtahanlarını verirlər. Məktəbdə aşağı yaş qrupları üçün kitabxana fəaliyyət göstərir. Bütün sinif otaqları, fən kabinetləri ən müasir tələblər səviyyəsində qurulub. Şagirdlərin nəzəri biliklərini laboratoriyalarda tətbiq etmələri üçün də zəruri avadanlıq quraşdırılıb. Üçüncü mərhələ isə orta məktəbdir. Bu mərhələdə 11-13 yaşında uşaqlar təhsil alırlar. Şagirdlər bu mərhələni bitirdikdə ingilis dili, riyaziyyat və təbiət fənləri üzrə yenidən Cambridge Checkpoint Primary imtahanları verirlər. Şagirdlərin hərbi hazırlığının və vətənpərvərlik ruhunun yüksəldilməsi məqsədilə məktəbdə hərbi hazırlıq sinifi də yaradılıb. Məktəbdə yuxarı sinif şagirdləri üçün müxtəlif dərnəklər fəaliyyət göstərir. Şagirdlər burada qədim el sənətlərinin də sirlərini öyrənə biləcəklər. Prezident İlham Əliyevə məlumat verildi ki, sonuncu mərhələ olan tam orta məktəb isə 14-18 yaşında uşaqlar üçün nəzərdə tutulub. Bu mərhələni bitirdikdə şagirdlər mərkəzləşdirilmiş imtahanları verərkən Azərbaycan Respublikasının tam orta təhsil haqqında sənədinə malik olurlar. Məktəbdə informatika kabinetləri, fən laboratoriyaları yaradılıb. Fizika, kimya və biologiya laboratoriyalarının hamısı müasir tədris vasitələri ilə təmin edilib. Bu təhsil ocağında hər cür şəraiti olan yeməkxana və müxtəlif tədbirlərin keçirilməsi üçün ak zalı quraşdırılıb. Bildirildi ki, hazırda məktəbdə 550 şagird təhsil alır. Bunlardan 30%-i Amerika Birləşmiş Ştatları, Avstraliya, Böyük Britaniya, Fələstin, Hollandiya, İordaniya, İtaliya, Kanada, Rusiya, Tayland, Türkiyə və başqa ölkələrdən olan şagirdlərdir. Məktəbdə şagirdlərin təlim və tərbiyəsi ilə 100 müəllim məşğul olur. Onların arasında Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Kanada, Kolumbiya, İsveç, Rumuniya, Malayziya, Cənubi Afrika Respublikaları və Nigeriyadan olan müəllimlər də var. Dövlətimizin başçısının gənc nəslin intellektual və mənəvi inkişafının təmin edilməsi, vətənpərvərlik ruhunda tərbiyə olunması, onların innovativ ideyalarının və yaradıcılıq təşəbbüsünün reallaşdırılması haqqında verdiyi sərəncamlara əsasən, həmçinin Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən təhsilə dəstək layihəsi çərçivəsində 2010-cu ilin noyabrında Bakı Oxford Məktəbinin Şəmkir filialı fəaliyyətə başlayıb. Hazırda orada 220 şagird təhsil alır. Filialda Şəmkirlə yanaşı Gəncə, Gədəbəy, Tovuz, Qazax və digər ətraf rayonlardan gələn şagirdlərə ən yüksək səviyyədə təhsil verilir. 2013-cü ildə isə hər cür şəraiti olan kampus binası inşa edilib. Bildirildi ki, Bakı Oxford Məktəbində şagird, müəllim, valideyn interaktiv şəbəkəsi yaradılıb. Bu valideynlərə şagirdlərin davamiyyəti, müvəffəqiyyəti, davranışı, ev tapşırıqları haqqında operativ, interaktiv məlumat əldə etməyə imkan verir. Məktəbin kitabxanası tədris planlarında nəzərdə tutulan fənlərə dair tədris informasiya mənbələri ilə zənginləşdirilib. Məktəb fəaliyyətə başladığı gündən bir sıra nailiyyətlər əldə edib. Təhsildəki uğurlarına və yüksək standartlara görə Bakı Oxford Məktəbi Cambridge Beynəlxalq İmtahanlar Mərkəzi statusunu alıb. Bu statusa görə məktəb Cambridge Checkpoint IGCSE proqramlarının tədrisi imtahanlarının keçirilməsi və Cambridge Beynəlxalq sertifikatını təqdim etmək hüququnu qazanıb. 2006-cı ildə isə təhsil ocağı Avropa keyfiyyəti mükafatına layiq görülüb. Hazırda Bakı Oxford Məktəbi məzunlarına IGCSE level sertifikatı və Azərbaycan milli sertifikatını verir. Təhsil ocağının həyətində abadlıq və quruculuq işləri görülüb. Bakı Oxford Məktəbinin yeni binasının inşası bir daha təsdiqləyir ki, Azərbaycan Prezidenti İlham Əliyevin diqqəti sayəsində təhsil islahatları uğurla davam edir. Bütün bunlar ilk növbədə şagirdlərin elmlərin sirlərinə daha dərindən yiyələnmələri üçün hər tərəfli imkanlar açır. Prezident İlham Əliyev təhsilin yüksək səviyyədə aparılması üçün tapşırıq və tövsiyələrini verdi.